Elə səhərin bu çağında övladlarını məktəbə yola salmaq istəyən valideynlər üçün xəbərimiz olacaq. Bəlkə də indi bir çoxlarınız övladlarınızın artıq bugün məktəbdə yiyəcəyi qidaları hazırlamışsınız, onların çantalarına qoymuşsunuz. Amma məktəblərdə uşaqlar daha çox fast foodlara üstünlük verirlər. Əgər evdən valideyn onlara qida qoyursa, yəni bu qida daha deyəndə nədir? Doğrudur. Çörək, kotlet çörək, kalbasa çörək, əgər o da qoyulursa elə fast food kimi bir şeydir. Yəni bax bunun bir sorğusunu aparalım. Ən əsas odur ki evdən bu təmiz, hiqienik şəraitdə bəlli. Amma nə yeyirlər də bax o uşaqların o üstünlük verdiyi yeməklər nə dərəcədə onların sağlamlığına xeyirlidir, az ziyanlıdır, təhlükəsizdir. Bax bütün bu məsələləri həmin bax bu qida bələdçisi araşdırır. Bir sorğu aparıb, arayıb axtarıblar ki görək bu məktəblilər nə ilə qidalanırlar, nəyə üstünlük verirlər. Bax, bu mövzunu məncə bax bu könüllü şəkildə bu qida bələdçilərinin araşdırması məncə yaxşı bir haldır. Nəticələr nələrdən ibarətdir? Məktəblilərin qida bələdçiləri layihəsi çərçivəsində növbəti mərhələ baş tutub. Təlimlərin yekununda sınaq imtahanlarını uğurla başa vuran 16 iştirakçı məktəblilərin qida bələdçiləri nişanı ilə təltif olunub. Onlar ilk olaraq şagirdlərin hansı qidalara üstünlük verməsi barədə sorğu keçirirlər. Və bu anket sorğunun nəticəsinə uyğun olaraq müəyyənləşdirdik ki, heç də şagirdlərimiz sağlam qidalara üstünlük vermir. Qeyri-sağlam qidalara, fast foodlara daha çox üstünlük verir. Eyni zamanda biz məktəbimizdə bufet və yemək yerləşən bufet və yeməkxanalarda buqletlərdən, bannerlərdən, yəni yapışdırılan çap materiallardan istifadə edirik. Eyni zamanda şagirdlərimizə də bu materialları veririk, hansı ki müasir təhsilin tələblərinə olan şagirdlərimizi də yormayan daha maraqlı, əyləncəli xarakterli məlumatlarımız Layihə çərçivəsində məktəblərdə bufetlərə maarifləndirici məlumat banerləri yerləşdirilib. Əsas hədəf isə 5-9-cu sinif şagirdlərdir. Nəyə görə biz bu yaş aralığını seçmişik? Çünki diqqət etsək, 10-15 yaşlı uşaqlara bu yaşlarında biz qida təhlükəsizliyi, sağlam qidalanmaya dair bilik və bacarıqları aşılasaq, gələcəkdə daha qida təhlükəsizliyi məsələlərinə həssas yanaşan, sağlam qidalanmaya diqqət edən gənclərin yetişməsinə töhfə vermiş olarıq. Onu da qeyd etməliyəm ki, layihə çərçivəsində 16 ümumi təhsil müəssisəsində 1600-dən çox şagird arasında sorğu keçirildi ki, bu sorğunun da nəticələri təhlil olunaraq ən qısa zamanda ictimaiyyətə ətraflı məlumat veriləcək. Məktəblilərin qida bələdçiləri pilot layihəsi Qida Təhlükəsizliyi Agentliyi tərəfindən UNICEF-in dəstəyi və Təhsil Nazirliyinin iştirakı ilə həyata keçirilir. Nilufər Səlim, Teli Səhər.